Təşəkkür edirəm. Mən o filmdən sonra mənə gəlir, mənə danışmağa hiç lazım da deyim. Sağ olun, var olun, Allah köməyiniz olsun. Yenə deyirəm, vətən sağ olsun. Bugün oğlum Ülük şəhərlərin mövrudur. Şəhriyarın 33 yaşı tamamdır, özü olmasa da onun Azərbaycan xalqı, onu istəyənlər onun mövrudunu qeyd edir. Ona görə də bura gələn hər bir kəsə, əziyyət çəkib gələn hər bir kəsə, şəhid ailələrlə, şəhid xanımlarla, şəhid atalarla və gələn hər bir qonağa öz təşəkkürümü bildirirəm ki, əziyyət çəkib gəlirlər. Şəhriyar xüsusi təyinatlı qüvvələrin mənsubuydu. Yəni, yatmada xidmət edildi, 13 xidmət vardı. Və 27 sentyabrda da o, həmin xidmətdə olduğu hər hissənin daxilində döyüşmüşdü. 4 günlük müharibədə biz tək belə deyək də, Qarabağımızın alınmağı ilə nəticələnmədi. Bu, Azərbaycanın yeri tarixində böyük qızıl hərflərlə yazılmış bir qələbə oldu. Və bu qələbəyə görə də biz şəhidlərimizə, qazilərimizə borçluyuq, başqa ali başkanlığından olmaqla. Mən də öz, belə deyək ki, gönül köşkü keçirəm, bir kədər var, o kədər bizdə həmişə gedəcək, bir ömür boyu. Amma kədərdən də üstün, kədərdən də yüksək bir buyruq var. Onadır, ona görə də mən öz oğurla buyruq duyuram və buyruq duyuram ki, Qarabağımızın alınmağında, bu gözəl diyarımızın alınmağında mənim oğum da böyük pay var. Demək, oğlum bu müharibədə doğrudan da çox böyük fədakarlıq göstərdi. Yəni, onun anı baş komandanın tərəfindən verdiyi çatırlərdə onu sübut edir ki, oradan da 27 gün can qoyulmanı oldu, döyüş yoldaşlarına verildi. Ona görə də Allah dövlətimizi var eləsin, daha güclü eləsin, bayrağımızı uca eləsin. Hər günümüzdə öz təşəkkürümüzü verir.